Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Hikmət Hacıyev NATO rəsmisi ilə görüşüb. Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyası Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Brüsseldə NATO baş katibinin müavini Mirca Gevana ilə görüşüb. Bu barədə təşkilatın mətbuat xidməti bildirib. Tərəflər Azərbaycan-NATO əməkdaşlığının cari məsələlərini müzakirə ediblər. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi Bakı Baş Gömrük İdarəsində əməliyyat keçirib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə əməliyyat nəticəsində idarənin bəzi vəzifəli şəxsləri rüşvət alarkən saxlanılıb. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, ictimaiyyətdə daha sonra ətraflı məlumat veriləcək. Tovuzda 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə təqsirləndirilən İlkin Süleymanovun cinayət işi üzrə məhkəməsi başlayıb. Cinayət işinə Gəncə Ağır Cinayətlər Məhkəməsində hakim Dadaş İmanovun sədrliyi ilə baxılıb. Qeyd edək ki, Tovuz rayonunun Dondarquşçu kənd sakini Nərmin Quliyeva 2019-cu il noyabrın 21-də itkin düşüb. Onun meydi 2020-ci il yanvarın 6-sında yandırılmış halda tapılıb. Yanvarın 10-unda isə hadisəni törədməkdə şübhəli bilinən Dondarquşçu kənd sakini 1973-cü il təvəllüdlü İlkin Süleymanov saxlanılaraq istintaqa cəlb edilib. Ona Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla qəsdən adam öldürmə, 120.2.9 təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı qəsdən öldürmə, 144.3 adam uğurluğu və başqa maddələrdə nəzərdə tutulan ittiham elan olunub. Naxçıvan qarnizonu qoşunlarında növbəti komanda qərargah təlimi başlayıb. 2021-ci tədris ilinin döyüş hazırlığı planına uyğun olaraq, Naxçıvan qarnizonunda müxtəlif qoşun növü, birləşmə və hissələrinin cəlb edildiyi komanda qərargah təlimi başlayıb. Müdafiə Nazirliyindən verilən məlumata görə, komanda qərargah təlimində praktiki fəaliyyətlərə cəlb olunan birləşmə və hissələr təlim döyüş tapşırıqlarına uyğun həyəcan siqnalı ilə qaldırılaraq təyinat rayonlarına çıxarılıb. Onların fəaliyyətinin düşmənin hava kəşfiyyat vasitələrindən gizlədilməsi məqsədi ilə onların ərazidə maskalanması aparılıb. Maskalanma zamanı idarəetmə məntəqələrinin, cəmlənmə rayonlarının və döyüş texnikalarının saxta mövqeylərinin yaradılmasına, müxtəlif növ texniki vasitələrlə təchiz edilməsinə xüsusi diqqət yetirilib. Qəzzə ətrafında yaranan vəziyyətlə bağlı BMT Baş Assambliyasının iclası keçiriləcək. Bu barədə BMT Baş Assambliyasının prezidenti 75-ci sesiyanın sədri Volkan Bozkır Twitter-da bildirib. İşğal olunmuş Fələstin bölgəsindəki pisləşməkdə olan vəziyyəti müzakirə etmək üçün Orta Şərqdə vəziyyət və Fələstin məsələsi gündəm maddələri altında BMT Baş Assambliyasının iclasının keçirilməsi ilə bağlı İslam Əməkdaşlıq Təşkilatının BMT-dəki təmsilçiliyinin sədri olan Nigeriyanın BMT-dəki nümayəndəliyindən və Ərəb dilli ölkələr qrupunun BMT-dəki nümayəndəliyinə sədrlik edən Əlcəzair missiyasından rəsmi məktub aldım. Bu tələbə uyğun olaraq mayın 20-sində BMT Baş Assambliyasının rəsmi plenar iclasına çağıracağım deyə Volkan Bozkır bildirir. Ağ Ev İsrailə 735 milyon dollar dəyərində silah satışını təsdiqləyib. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Bidenin administrasiyası İsrailə 735 milyon dollar dəyərində olan yüksək dəqiqlikli silahın satışını təsdiqləyib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə The Washington Post qəzeti məlumat yayıb. Nəşrin mənbələrinə görə, Konqres mayın 5-də, yəni İsrail ordusu ilə Fələstin radikalları arasında qarşılıqlı raket zərbələri başlamazdan bir neçə gün əvvəl bu barədə müvafiq bildiriş alıb. Bir sıra istiqamətlərdə ictimai nəqliyyatın hərəkəti dəyişdiriləcək. Bugün aparılan təmir bərpa işləri ilə əlaqədar olaraq Xudu Məmmədov küçəsi Vangtao küçəsinin kəsişməsindən Həzaslanov metro stansiyası istiqamətində nəqliyyat vasitələrinin hərəkətinə tətbiq edilən məhdudiyyət səbəbindən M1, M2, M6 və 104 nömrəli müntəzəm marşrutların hərəkət sxemləri bəzi qaydada müvəqqəti dəyişdirilib. Bu barədə Bakı Nəqliyyat Agentliyindən bildirilib. Məlumata görə M2 nömrəli ekspres marşrut
marşrut Həzə Aslanov metro stansiyası istiqamətində, Ukrayna dairəsi, Bankdalı küçəsi, Sadıqcan Xudu Məmmədov küçəsi, Məhəmməd Hadi küçəsi, daha sonra öz hərəkət sxemi üzrə M1, M6 nömrəli ekspres marşrut Həzə Aslanov metro stansiyası istiqamətində, Ukrayna dairəsi, Məhəmməd Hadi küçəsi, geriyə dönmə manevr etməklə, daha sonra öz hərəkət sxemi üzrə və 104 nömrəli müntəzəm marşrut Həzə Aslanov metro stansiyası istiqamətində Gəncə prospekti, Vankdalı küçəsi, Ukrayna dairəsi, Məhəmməd Hadi küçəsi geriyə dönmə manevr etməklə daha sonra öz sxemi üzrə hərəkəti müəyyən edilib. Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, mayın 18-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək, cənub küləyi əsəcək. Gündüz arabir güclənən şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-20, gündüz 23-28, Bakıda gecə 17-19, gündüz 25-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 754 mm civə sütunundan 758 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 70-80, gündüz 40-45% təşkil edəcək. Mayın 18-də Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Dolu düşəcəyi ehtimalı var. Səhər ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi əsəcək. Ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 15-20, gündüz 30-34 dərəcə isti, dağlarda gecə 11-16, gündüz 18-23 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.